İstəyərdik ki, bu burada keçirilən bu tədbirlərin davamı olsun. Çünki bu tədbirlər çox faydalıdır. Çox böyük faydası var. Bir gün, iki gün burada bir yerə toplanıb biz bu məsləhət bir-birimizlə görüşürük, danışırıq və yeni bir şeylər görürük. Bu yenilikləri tətbiq eləmək sonradan daha bir yerdə aparılan işlər daha kolay olur. İstəyərdik ki, Türkiyə Sağlıq Bakanlığı ilə də birlikdə bu işlərə davam eləyək. Çox böyük təşəkkürlər bildirmək istəyirəm Türk Sağlıq Bakanlığına bu cür tədbirin təşkili üçün, bütün bu tədbirin təşkilatçılarına çox böyük təşəkkürlər bildirmək istəyirəm. İnşallah gələcəkdə də görüşərik, bəlkə də elə Azərbaycanda da görüşərik.